Xəbər verdiyimiz kimi, paytaxtımız artıq üçüncü dəfədir ki, bütün dünyanın diqqət mərkəzinə çevrilən ADEX 2018 Beynəlxalq Müdafiə Sərgisinə ev sahibliyi edir. Güc nümayişi kimin hansı imkanlara malik olması və s. bu sərginin mahiyyətini təşkil edir. Azərbaycan isə yeni avtomat silahını təqdim edib. ADEX 2018 Beynəlxalq Müdafiə Sərgisində Azərbaycanın Müdafiə Sənayesi Nazirliyi 270-dən artıq hərbi məhsulla təmsil olunur. Müdafiə Sənayesi Nazirinin müavini Yahya Musayevin sözlərinə görə, həmin məhsulların arasında 4 yeni silah təqdim edilir. Hətta bunlardan biri 23 mm-lik snayper tüfəngi demək olar ki, dünyada nadir hallarda istehsal olunan silahdır. 81 mm-lik mina atan NATO standartlarına uyğun 7 silahdır. 23 mm-lik snayper tüfəngi nadir silahdır. Az ölkələr onu istehsal edir. 12.7 mm-lik snayper tüfəngləri 7.62-39-a milli tam milli istehsalı olunan avtomat KM-dir. Gürcə maşını artıq xarici ölkələrin birinə satılıb və üstündə də o satılması haqqında məlumat verilib ki, bu məhsullarımız ixraca hazırdır artıq. Yahya Musayev onu da bildirdi ki, sərgidə nümayiş olunan Tufan zirehli maşınının ilk sınaqları artıq yekunlaşıb. Sınaqlar bir neçə mərhələdən ibarətdir. Yəni ki, Müdafiə Nazirliyinin mütəxəssisləri ilə o sınaqları yaradılmada pillələr deyirlər. O pillələri açdıqdan sonra maşın istehsala hazır olacaq. Sərgidə ilk dəfə olaraq Müdafiə Sənayesi Nazirliyinin istehsalı olan az 50 avtomatı da nümayiş olundu. Dünyada ilk dəfə olaraq 50 tutumlu sandıqsa tətbiq olunub burada, yəni 50 güllə tutur bu sandıqsa. Bu da effektiv döyüş apara bilmək qabiliyyətinə malikdir. Eyni zamanda lazer tuşlayıcı ilə təmin olunub və Picatinny planka imkan bizə verir ki, bu silahın üzərində müasir döyüş vasitələrini dəstəkləşdirək və effektiv döyüş apara bilər. Hədəfin yerinin tez təyin olunması üçün kolimatordan da istifadə olunur. Kolimator nöqtəvi tuşlama vasitəsilə hədəfin tez məhdud olunmasına kömək edir. Türkiyənin Aselsan şirkəti bu sərgidən sonra Azərbaycanla əlaqələrini daha da genişləndirmək niyyətindədir. Bizim arzumuz burada Aselsan'ın ürünlerini üretə biləcək tesis kurmaq, teknoloji transferi ilə birlikdə daha çox işbirliği yapmaq. Bunun ilk adımlarını da telsizler konusunda yakında atıyor olacağız. Azerbaycan'ın hava kuvvetlerinin helikopter ve uçaklarının modernizasyonu, bizim Türkiye'de ürettiğimiz yerli ürünlerimizle bütün komuta kontrol telsiz sistemlerini, aviyonik sistemlerini modernize ediyoruz. Geride ki bugün Bakı Expo merkezinde 3. ADEX 2018 Azerbaycan Beynəlxalq Müdafiə Sərgisi açılıb. Sərgi dünyanın 29 ölkəsini təmsil edən 224 şirkəti bir araya gətirib. Təmsil olunan şirkətlərin sayının çoxluğuna görə ilk dördlüyə Türkiyə, Rusiya, İsrail və Belarus daxildir. İştirakçıların coğrafiyası Estoniya, Hindistan və Qazaxıstan kimi ölkələrin hesabına genişlənib. Ümumilikdə ziyarətçi, şirkət və qurumlarla birlikdə sərginin coğrafiyası 44 ölkəni əhatə edir. Tural Əzimov, Kərəm Ələskərov, Atababa Vəliyev, ATV Xəbər.